özə çətin rəqiblərə qarşı, çətin rəqibə qarşı iki xal qazandı. Yəni düşünürəm ki, yaxşı məkədir. İndi qarşıdakı oyunlarda yaxşı oyun maşələşdir. Növbəti xalları qazanmağa çalışır. Bueno, coincidencia, no sé, pero bueno, contento, ¿no? Por intentar ayudar al equipo y sacar un resultado positivo. Creo que hemos también hecho méritos para llevar el partido, pero al final no pudimos ser un punto de falta. Yo creo que no, el tasadüfen ele alındı. Əsas oldu ki, həmin gol komandaya xal gətirdi. Məncə qələbə də qazana bilərdik, amma belə baxanda bir xal da pis nəticə deyil. Qırmızı qələbə necə təsir edəcək onlarla? Latəri qarov qutular izləyəcək, bakıyor. Sí, creo que sí. Para quedarse con 10 y en ese momento el partido, pues sí, la diferencia. Lo hemos expulsado, aparte ya hemos tenido partidos antes con expulsión cada partido y veníamos con un desgaste físico importante. Pero bueno, el equipo se sobrepuso otra vez y hizo un buen papel, ¿no? Y solidarios unos con otros. Albatta təsiri oldu. Öncə ki, həmin oyunun yəni, bizim üçün yaxşı getdiyi vaxtında yəni, qızları qalmadı, sənli halda yəni, təsirsiz ötüşmədi. Xüsusilə də fiziki cəhətdən daha çox yoruldu, daha çox yəni, demək, tükəndi. Amma buna baxmayaraq komanda dözdü, yəni, xarakter nümayiş elətdirdi. Əsas oldu, yəni, onu da qeyd eləməliyəm. Amma təsir yaxlaşdı. Bueno. Es muy difícil, ¿no? Quedan dos partidos y entre los rivales muy fuertes. Y bueno, hay que estar tranquilo, seguir paso a paso. Hemos empatado con el Atlético, pero hay que ir tranquilos, ¿no? Y pensar en ese partido y prepararlo lo mejor posible para intentar sumar una victoria, ¿no? Que nosotros lo queremos. No, bir qədər yani temkinli olmalı, yani biraz təmkinimizi qorumalıyıq. Biz iki xal qazanmış Atletico oyundan, yəni çox çətindir. Addım-addım getməliyik, hədəflər qorumalıyıq. Bizdən biri çox da şıxmaq lazımdır.